2020-ci il 27 sentyabrda başlanan vətən müharibəsi eyni ilin 10 noyabr tarixində Azərbaycanın qələbəsi ilə başa çatıb. 8 noyabr Şuşanın azad edilməsi isə ölkəmizdə zəfər bayramı kimi qeyd edilir. Bu münasibətlə Bakı, Naxçıvan, Laçın və Xankəndidə təntənəli parad keçirilib. Xüsusilə Xankəndidə keçirilən paradda ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və oğulları Heydər Əliyev də iştirak edib. Paraddan görüntüləri təqdim edirik. Vatan!